Gəncədə Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları avtoxuliqanlıq edərək ictimai asayişi pozan və bununla da vətəndaşların narazılığına səbəb olan sürücünü saxlayıb. Həmin şəxs Gəncə sakini Elşad Əliyevdir. VAZ-2106 avtomobili ilə yollarda avtoxuliqanlıq edən Elşad Əliyev barəsində yol polisi əməkdaşları tərəfindən inzibati qaydada protokol tərtib edilib və baxılması üçün məhkəməyə göndərilib. O, məhkəmənin qərarı ilə 15 gün müddətinə inzibati qaydada həbs olunub və 1 il sürücülük hüququndan məhrum edilib.